Çay menbei 1950 metre yükseklikte mensebi okyan seviyesinde yerleşir. Uzunluğu 450 kilometredir. Bu çay için seviye alametleri müeyyenidir. 1. Gıdalanmasında batarlık suları üstündür. 2. Dib eroziyası üstündür. 3. V şekilli çay deresi yaratabilir. 4. Esasen düzenli çaylarıdır. 5. Menbei orta dağlıkta yerleşir. 6. Meander ve axmazlara maliktir. Məlumdur ki, verilən şərtə görə 1950 metr yüksəklikdən axan çay, mənsəbi okyan səviyyəsi isə deməli çayın düşməsi 1950 metrdir. 1950 metr düşməsi olan çayın uzunluğu 450 kilometr olduğunu bilərək düşmənin uzunluğa nisbəti təxminən 4-dən yuxarı bir rəqəm alır. Əgər biz müvafiq olaraq qana uzunluğu nəzərə alsaq, vahiddən böyük olan Meyillik vahidən böyük olan çaylar dağ çayları olduğunu bilərək, ona görə də dağ çaylara aid olan cəhətləri burada seçirik. Qidalanmasında bataqlıq suları üstündür, bunu müəyyən etmək çətindir. Dib eroziyası üstündür, dağ çayları üçün xarakterik bir cəhətdir, bunu götürürük. V şəkilli çay dərəsi yarada bilər, bu dağ çayı üçün səciyyəvidir. 3 qəbul olunandır. Əsasən düzənlik çayıdır. Yanlış cavabdır. Mənbəyi orta dağlıqda yerləşir. Bildiyimiz kimi dağların hündürlüyünə görə alçaq dağlar 1000 metre kadar olan dağlardır. 1000 metreden 2000 metre olan dağlar orta dağlardır. 2000 metreden yüksekte olan dağlar ise daha yüksek ve uca dağlar hesap olunur. Bu prinsipe yanaşsak 1950 metre orta dağlık arazi hesap olunduğuna göre 5'i de doğru cevap kimi götürmek lazımdır. Meander ve axmazlara maliktir ifadesi ise doğru ifade değil. Çünkü bu düzenlik çay için səciyyəvi olduğu için bu fikir yanlıştır. Beləliklə test tapşırığının cevabı 2, 3, 5 yani D bəndidir.